Salam dostlar, xoş gördük hər birinizi. Bugünlərim ev çörəyi hazırlayırıq. Ev çörəyinin bir gündəsində pirajki hazırlayacağım. Bir çox izləyicilərimiz çörəyi çox bəyəndiklərini deyirlər. İzləmədən də görürük ki, həddindən artıq çox rəylər gəlir. Necə bişirirsiniz, necə dəqiqəyə bişirirsiniz, necə xəmir qatırsınız. Bugün ətraflı sizə bölüşəcəm bu haqda. Bunun üçün bizə lazımdır un. Baxın belə. Dolu nəlbəki ilə. Nəlbəkini götürəcəyi qədər dolu götürürük. 2 3 4 nəlbəki un götürdüm. Nəlbəkimiz də belə nəlbəkidir. 4 nəlbəki undan 4 ədəd çörək çıxır. Amma böyük çörəklər çıxır. 4 nəlbəki una 1 dolu xörək qaşığı duz tökürəm. 1 qaşıq maya tökürəm. İsti sudu, baxın dostlar, litr yarım sudur. Litr yarım nə qədər getdiyini göstərəcəm sizə. Amma bunu da deyim ki, unlar da fərqlidir. Litr yarım suyun hamısını töktüm. Değerli dostlar, bəzi xanımlarımız yazırlar ki, duz tökmə anını, maya tökmə anını göstərmirsiniz. Biz də məcbur oluruq, video yerində baxırıq ki, bəlkə də göstərməmişik. Baxırıq ki, göstərmişik, ürəkdə yazırıq ki, göstərmişik. Bizə yazırlar ki, üzrü sayı biz yıldırıb baxmışıq. Çox xahiş edirəm. Yıldırmadan baxın ki, sizə də aydın olsun ki, necə hazırlayırıq. Xəmir tavadan qopursa da demək ki, xəmirimiz hazırdır. Xəmirimizi 6-7 dəqiqə yoğururuq, yaxşı yoğururuq, cəld yoğururuq. Xəmir nə qədər cəld yoğursa, o qədər yaxşı çörəyimiz çıxır. Artıq xəmirin səsini eşidirsiniz. Üzerine biraz duru yağ vururuq ki, xəmir yapışmasın. Baxın dostlar, belə yumuşaq xəmir olmalıdır. Dostlar, üzərini örtürük. Bir dənə gətirib yer örtəcəm. İsti olsa daha yaxşı olar. Ev isti olsa, təxmini 30 dəqiqə, 35 dəqiqə. Biraz da artıq olsa 1 saata xəmir acıyacaq. Xəmir ləyənimizlə bir dolanda xəmir gündələyəcək. Gördüyünüz kimi xəmir biraz ləyənə dolmuşdu. Artıq acıyıbdır. Bir dəfə qarışdırıram. Üzerine yine yağ vururuq ki, yapışmasın. Təxminən 10 dəqiqədə dursa bəs eləyir.
Kündələrə vururuq. Mən tavada kündələyəcəm. Tavaları yağlamışam. Bir kündəmdə pirajki hazırlayacağım. Saxlayıram pirajki üçün. Dostlar, pirajkini bişirmək üçün bolca yağ tökmək lazımdır. Pirajki yaxşı köpbəsi üçün. Möhkəm istidirik. Sos hazırlayıram. Üzərinə biraz pul biber tökürəm.
Azca su əlavə edirəm. Baxın, əl vuranda geri qayıdır. Həddindən artıq çox gəlməyə qoymuruq. Adi su vururam üzərinə. Dəyərli dostlar, mənim sobam qaz sobasıdır. Altın bişirmə hissəsi qazladı, üstün qızarma hissəsi işıqladı, yəni spiralladı. 250 dərəcədə təxmin, yəni qazda dərəcə olmur. 250 dərəcədə, yəni yüksək dərəcə olmalıdır çörək bişirmək üçün. Alt üst eyni rejimdə isti olmalıdır, çörək tez bişməlidir. Nə qədər gür ocaqda olsa çörək o qədər yaxşı bişir.
Belə kəsib mi?